Novruz bayramı səhəri günü Bakı şəhərinin yolları. Avtomobil sayı azdır. Görürsünüz, avtomobillərin yolda şütüməsi azlıq təşkil edir. Həqiqətən də boşluqdur. Sanki 1982-ci illər yadıma düşdü. Onda Bakı şəhərində yollarımız çox rahat şəkildə yollarda avtomobil sürmək mümkün idi. İnsanlar, piyadacılar daha doğrusu yoldan rahat keçə bilirdi. Qayda qanuna əməllər onda daha çox idi. İndi müxtəlif texnologiyalar əldə edilsə də, amma buna baxmayaraq sanki sürücülər elə bil ki, daha da qanunu pozmağa meyillənibdir. Yüksək cərmələr də olsa da, azlıq təşkil etsə də, amma buna baxmayaraq yenə də şey. Görün, Yasamar onun ərazisidir, keçmiş qələbə günü teatrı ərazisi Bakumal tərəf. Sərbəst şəkildə adama ləzzət edir yol. Bildiyiniz kimi Bakı şəhərinin Yasamar rayonu, Nəsimi rayonu, Suraxanı rayonu əraziləri tazlı olan bir ərazilərdir. Amma görün nə gözəl, rahat şəkildə sərbəst avtomobili idarə etmək mümkündür. Piyadasiyə də hörmət, eyni ilə çox rahat. Və sağ olsun ki, yol patrol xidmətlərdə işləyən polis əməkdaşlarımız da həqiqətən də gecə gündüz avtomobillərin rahat hərəkəti üçün sərnişinləri, piyadacıları həmişə qorunmasında əziyyətləri var. Onlara da təşəkkür etməyə dəyər. Biz bayram keçirdik, onlar isə bayram günü çalışdılar. Ki, istər sürücülər, istər piyadacılar heç bir xətərdən, bəladan uzaq olsun. Heç bir ölümlə rast gəlməsin. Gözəl Bakı. Həqiqətən də ləzzət elədim. Həmişə belə olaydı bu Bakı şəhəri. Avtomobillərin azlığı mütləq lazım. Çünki bir çox şeylər paytaxtdan köçürülməlidir kənara.